Azərbaycanda gündəmdə olan yeni terminlərdən də birisi Smart City, ağıllı şəhər terminidir. Çox yerdən eşidirik. Bu termin bizə Qarabağ müharibəsindən sonra Qarabağda olan kəndlərimizin, şəhərlərimizin bərpası problemi qarşımızda durandan sonra əmələ gəlibdir. Və görünən kimi cəmiyyətdə bu Smart City, ağıllı şəhər nə olan bir şeydir, tam düzgün anlamırlar. İnsanlar elə düşünürlər ki, ağıllı şəhər şəhərdir ki, harda robotlar gəzir, düyməni basırsan, ekran çıxır, göydə uçan avtomobil gəlir, səni aparır. Amma bu əslində belə deyil. Ağıllı şəhər termininin bir neçə izahı var və bunları ümumiləşdirsək, ağıllı şəhər insan yönümlü bir şəhərdir. Harda ki, insana aid, şəhərə aid məlumatlar toplanılır, analiz olunur və nəticələrə əsasən şəhər təkmilləşir və düzəlir. Misal üçün, Barselona şəhərində zibil yeşiklərinin üzərində elektron qurğular var, hansılar ki, mərkəzə dolanda mərkəzə məlumat ötürür və bu məlumat əsasında zibil daşıyan nəqliyyat vasitələri daha düzgün marşrut qurub hərəkət edə bilirlər. Ağıllı şəhərin tarixi 1972-ci ildəki Roma klubun inkişaf hüdudları məruzəsindən başlayır. Bu məruzədə artıq qlobal istiləşmə və resursların tükənməsi problemi gündəmə qaldırılmışdı və dövlətlər əsasən ilk etapda Avropa ölkələri bunun üzərində düşünməyə başladılar və düşünməyə başladılar ki, şəhərləri necə eləyək ki, daha az enerji, resursları sərf etsin və qlobal istiləşmənin qarşısını şəhərlərdə necə almaq olar. Bu bir müddət getdi və son 20-30 ildə daha aktiv formada müşahidə etmək olar dəyişiklikləri. Keçmişə nəzər yetirsək, tarixi şəhərlər yol kəsişmələrində yerləşirdi, ya çay, dəniz qıraqlarında yerləşirdi və sənaye inqilabından sonra hansısa bir böyük sənayenin ətrafında başlayırdı inkişaf etməyə. Ağıllı şəhər isə mərkəzində insan durur və əsas faktor ağıllı şəhərdə insandır. Ağıllı şəhərin 4 dənə əsas faktoru var. Birinci faktor insanların komfortudur. İnsanlar şəhərdə rahat hərəkət etməlidirlər, piyada. İnsanların ətrafı maksimal dərəcədə yaşıllıq olmalıdır. Əlçatan ictimai nəqliyyat, baryersiz mühit və əlbəttə ki, əyləncə və istirahət məkanları. İkinci prinsip səhiyyədir. Buna aiddir yaxşı ekologiya, şəhərin yaxşı ekologiyası olmalıdır. İnsanları fiziki məşğuliyyətlə, idmanla məşğul olmağa təbliğ etmək lazımdır və əlbəttə ki, yüksək səviyyədə olan səhiyyə lazımdır ki, insanlar sağlam olsunlar. Sağlamlıq çox vacibdir bu şəhərlərdə. Üçüncü prinsip təhlükəsizlikdir. Təhlükəsizlik deyəndə biz çox vaxt fikirləşirik ki, hər yer kamera ilə dolu olmalıdır. Əlbəttə, kameralar olmalıdır, amma onlar çox olmamalıdır. Daha çox biz insanları təbliğ eləməliyik ki, insanlar çöllərə çıxsınlar, gəzsinlər, hərəkət eləsinlər və bütün şəhər nəzarət altında olsun. Bu zaman şəhərdə kriminal çox düşür aşağı. Və bir dənə də vacib məsələ var orada. O, insanları təlimatlandırmalıyıq. Kritik məqamlarda hansı bir pis hadisə baş verəndə onlar hansı addımları atmalıdırlar ki, özlərini təhlükəsizliyə doğru apara bilsinlər. Və dördüncü faktor isə dayanıqlı inkişafdır. Dayanıqlı inkişaf deyəndə biz nəzərdə tutmalıyıq planlaşdırılmış inkişafı, şəhərin, ya kəndin, hansı bir yaşayış məkanının. Bundan əlavə biznes, iş yerlərinin açılması, biznes imkanlarının böyüməsi və əlbəttə ki, təhsil. Və bu prinsiplərin düzgün işləməsi üçün iki əsas amil var. Birisi ağıllı insanlar olmalıdır və ikincisi dövlət güclü təbliğat aparmalıdır. Əgər insanlar bu şəhərdə lazım olan texnologiyaları düzgün şəkildə istifadə eləməsələr, lazım olan onlardan
asılı olan məsələləri yaxşı həll eləməsələr, onda şəhər heç cür ağıllı ola bilməyəcəkdir. Texnologiya öz yerində, amma insanlar öz səylərini, öz gücünü qoymalıdırlar bura. Və əlbəttə ki, bu daha yaxşı olsun deyə, insanlar anlasın nəyə görə bu lazımdır, bunu dövlət təbliğat etməlidir. Dövlət izah eləməlidir insanlara ki, nə eləmək lazımdır, necə eləmək lazımdır və bunu nədən ötürü onlar eləyirlər. Bu olsa, şəhər ağıllı şəhər sayıla bilər. Bu ağıllı şəhər praktikası artıq dünyada çoxdandan var, öncə dediyim kimi və bu tip şəhərlər mövcud şəhərlər üzərində də qurulub və yeni sıfırdan tikilmiş şəhərlər də var. Mövcud şəhərlərdən ən uğurlusu sayılır Barselona, ondan savayı Dubai da artıq ağıllı şəhər və bir sıra şimali Avropa ölkələrindəki şəhərlər, Kopenhagen, Oslo, bunlar da artıq ağıllı şəhər sayılır. Sıfırdan tikilən şəhərlər arasında biz Birləşmiş Ərəb Əmirlikliyində yerləşən Mazdar şəhərini qeyd edə bilərik və Tenzin şəhəri Kitayda. Amma sıfırdan tikilən şəhərlər tam hələ ki uğurlu alınmayıb. Mazdar şəhərin özü bugünkü günə hardasa əhalisi 2000-3000 arası olmalı idi, amma halbuki hal-hazırda 300-ə yaxın adam cəmi orada yaşayır. Və bildiyimiz kimi Qarabağda olan şəhərlərimiz və kəndlərimiz də ağıllı şəhər, ağıllı kənd sistemi ilə qurulacaqdır. Hal-hazırda bizim bu yaxında təqdim olunan Ağdamın baş planına baxsaq, biz görürük ki, artıq orada əsas prinsiplər nəzərə alınıb və həqiqətən də ağıllı şəhər formasında qurulur. Memar olaraq Qarabağda inşa olunan kəndlərin və şəhərlərin bu öncə dediyim 4 prinsipdən əlavə olaraq istəyərdim ki, digər 5 dənə prinsip nəzərə alınsın. Bu landşaft və iqlimdir, iqtisadiyyatdır, ərazində olan iqtisadiyyat, insanların köçü və məşğuliyyəti probleminin həllidir, bərpa olunan enerjilər mənbələridir. Bizdə orada günəş enerjisi də var, yeraltı isti suların enerjisi də var, çaylarımızın enerjisi var və əlbəttə ki, ənənəvi yerli memarlıq və yerli tikinti materialları. Qarabağa Bakının kubikini daşımaq lazım deyil. Əfsuslar olsun ki, bizim digər rayonlarda bu problem var ki, hər yerə kubiki daşıyırıq və evləri kubikdən tikirik və onlar öz simalarını getdikcə itirirlər. Heç olmasa Qarabağda biz çalışaq Qarabağın ənənəvi tikinti materiallarını saxlayaq. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.